Rusiyanın Ukrayna hücumları devam edir. Rus qüvvəsi artıq Donbas üzərində nəzarəti bərpa etməyə üstədir. Vəziyyətin gərgin olduğunu deyən Ukrayna prezidenti Volodymyr Zelenski qərbə müasir silahların təmin edilməsi ilə bağlı yenidən çağırış edib. Bundan başqa ələ keçirilən Mariupolda uşaq ölümləri ilə bağlı yeni statistikada açıqlanıb. Süjet izləyək. Rusiya hərbçiləri Severodonetskdəki azot kimya zavodunun ərazisini mühasirəyə alıblar. Müəssisənin ərazisində Ukraynalı əsgərlərlə yanaşı mülki şəxslərin də ola biləcəyi ehtimal edilir. Digər tərəfdən Ukrayna silahlı qüvvələrinin məlumatına görə Rusiya artilleriyasının Donbasdakı yaşayış məntəqələrinə hücumları səngimir. Bütün bunların fonunda Kiyev Rusiya qüvvələrinə qarşı müqavimət göstərmək üçün qərbi müasir silah və sursatların tədarükünü sürətləndirməyə çağırır. Donbasda şiddətli döyüşlər davam edir. Mən hər gün hücuma məruz qalan Severodonetsk, Lisiçansk, Bakhmut, Slovyansk kimi şəhər adlarını çəkirəm. Rusiya Donbasdakı hər şəhəri məhv etmək istəyir. Volnovoxa və Mariupolda etdikləri kimi. Biz şişirtmirik. Tərəfdaşlarımızdan ağır silahlar və müasir artilleriya tələb edirik və etməkdəyik. Digər tərəfdən ölkəmizin geniş miqyaslı bərpasına da hazırlaşırıq. İşğaldan azad edilmiş ərazidə yenidən qurma işlərinə artıq başlanılıb. Bir tərəfdən Rusiya Donbas üzərində tam nəzarəti yavaş-yavaş bərqərar etməyə doğru irəlilədiyi kimi Ukraynada itirdiyi əraziləri geri qaytarmağa çalışır. Euronews bildirir ki, Kherson vilayətinin bəzi kəndlərində Ukrayna hərbçilərinin olduğu müşahidə edilib. Rusiya qoşunlarının ələ keçirdiyi ilk böyük şəhər olan Khersonda hazırda sakinlərin ciddi dərman çatışmazlığı yaşadığı da deyilir. Bu arada Ukrayna taxılının ixracı ilə bağlı müsbət irəliləyiş var. Belə ki, Polşa Ukraynadan taxıl daşımalarının həcmini 1,5 milyon tona çatdıra biləcəyini deyib. Artıq sərhəddən yüklərin keçirilməsi üçün texniki imkanlar genişləndirilib. Ukrayna quru yolla Polşadan keçməklə aylıq 5 milyon ton taxılın daşınmasını istəyir. Lakin texniki imkanlar buna icazə vermir. Ukraynadan taxılın daşınmasında ən böyük problem iki ölkə arasında dəmir yollarında relislərin fərqli standartlar əsasında olması və buna görə də yüklərin sərhəd keçid məntəqələrində vaxt itkisi ilə keçirilməsidir. Digər tərəfdən isə yüklərin daşınması üçün konteyner çatışmazlığı mövcuddur. Buna görə də bir sıra Avropa ölkələri, xüsusilə də Almaniya ilə əlavə konteynerlərin ayrılması üçün danışıqlar aparılır. Bundan başqa Ukraynanın baş prokurorluğundan verilən məlumata görə, may ayında Rusiya qüvvələrinin ələ keçirdiyi Mariupolda daha 24 uşağın həlak olduğu öyrənilib. Ümumilikdə isə Rusiyanın Ukraynaya hücumundan sonra 287-dən çox az yaşlı müharibə qurbanı olub, 492-dən çoxu isə yaralanıb.